Şimdi son tedbir, son çıkış oldu. Son tedbirde, bizim geçirdiğimiz tedbirden son çıkış oldu. Ben orada çok değil ağrı bir farklı çıkış eledi. Ben ona göre de ben lazım verdim. Ezir bir dostum için. Bunun bütün merasimlerinde, yedi merasimde, kırk merasimde iştirak edemişler, ilimde de iştirak edemişler. Ben onun kırkı çıkmamış, ben o filmi hazırladım. Ve Nazım Mermiş harici bir film hazırlamıştık. Onun üstün tedbirlerimizde çıkış edildiği kısa kısa fragmentlerin ona tedbire salmışam. Hatta onun 50. günlüğünde de biz birisi falan yanımıza gelip iştirak edilmiştik. Efendim siz orada Teymur Mermiş'ler gelende akademinin içileri biz geçmiştik maçlarıyla. Orada onun elinde o tedbiri geçirdik. Ben genelde diyeyim, dost eserlerim diyeyim. Sevgili, dostu satmayan, dostun yanında hemen şey olan, pis gününde yakışı olan bugün dost aktarıdır. Eli çıraklı, bizim gün orta çıraklarsan beni insanlara takmalı. Ama çok gürür üstüne diye sorarlar ki, benim hayatımda Nazım olan bir insan dostum. Nasıl dostum? Hatta bizim ailede kohumlarımdan, yakın kohumlarımdan bir bazı cerrahi ameliyata ihtiyacı vardı. Ona pul lazım dedi. Ben tesadüfen Nazım Erdoğan demiştim ki ağır ameliyatı dostu 2000. yıllarda çok çetin bir illerdi. Bu meselesinde hekimler de böyle mevzat istediler. Bir gün gördüm Nazım Erdoğan gelip ben Gülü Sakalı dedi yoksa yok başka bir adam vardı. Maaşını, ay bunlar akademisi, bunlar çok az bir maaş görüyor. Maaşının 80% getirip ki biz Öçöre Hanım'la danışmıştık yoldaşıyla. Bu pulu götür kardeş edin onun cerrahiyesini. Dedi Nazım Erdoğan siz ne danışırsınız? Siz burada ne maaş almışsınız ki? Siz ne alırsınız ki buradan maaş? Ama o mertliğini, kişiliğini ben söyleyeyim. Ben çok sevdim ki Tayyip. Şimdi biz o filmler 5 dakikaya bir fragmente bakmak kaybeder. Sonra Türkiye'de bir sonra onu tanımayanlarla tanısın ve seviyor da evet. Seviyor. Çok tedbirlerim için gelsin. Ben benim taraflarım gelin. Azerbaycan'ın Nazım Erdoğan'la tanışıyor sizi. Benim bir kitap var, onu mutlaka çap etmek lazım. Bu geldi, ben Nazım Erdoğan'la tanış edelim. Yoldan bir kitabın tercihlerin Rüzdanya'da Azerbaycan sefiri boyunca dedi. Desin ki bugün bu kitaptan hiç kimse ifade edemez. Yani bu kitabın bir başa aidiyeti olan kızın Özel Diyaspora Komitesi ve Dövlet Komitesi. Onlar bu kitaptan istifade edemedi, yani ne manada? Türkiye'lilerin Azerbaycan'a gelmesi, Norveçlilerin Kazer'den gitmesi meselesi değil. Bu kitap öz eksine takılır. Çok değerli dedi ki, ben çok yılda danışanımda gelme gel mi insanlar istiyorlar? Bu mümkün olan şey değil. Ama bu büyük nazımlarını sübut etmişti. Hem de ilk bu kitap ilk sübut edermişti. Tabii ki herhalde de var bu kitap. Ben ona göre de imkanı dahilinde bunu tercih edilmişti bu kitap. Ama neymiş gibi öyle değil. Hayır, bu kadar. Çok sağ olun dostlarım. Yani Nazım Bizon'un yakın dostu olduğunuz sizin çıkışınıza da koymadım. Ben hissediyorum ki ben de değerli olan bu ekseriyatının bir üstünüz var. Ona göre de karşı bilen söz verirken cümleler kısa olsun. Ve Esma Hanım'da bir söz var. Bu sonra kendimizi alabiliriz. Nazım Erdoğan'dan bağışlayıp hafız olmayacağım. Nazım Erdoğan'dan onun hatırası hesap olmuş tedbirlerde ve sağlığında olan tedbirlerde bir şey müşahit etmişim. Yani ona itibarı olan insanları gördüm çok. Biz bu cinsalar biraz mektup başında zayıftı. Ama Nazım Erdoğan'ın öze itibarı olduğuna göre dostlar itibarı. Bugün de o itibar devam ediyor. Ve hiçbir temennası yok diyeceğiz. Ama onu seven sevir. Çünkü ayrıca o sevgini hak etmişti sağlığı. Ben ona teşekkür ederim. Bizim çağımızın tanınmış jurnalisti. Ekspres ve diğer gazetelerde emektaşları ile ve beni daha seviyeli tanınan Elman Maliyemiş Bakeli. Çok mantıklı ki Elman Maliyemiş bugün mesbuyla tesadüf edildi. Bugün onun doğum günü ve yübreğindi. 55 yıl zaman olur. Ben onu geçmemeliyim. Yani ben de tebrik ederim. Siz
gedin, siz. Sən nə Çox sağ olun. Mən qısa danışacağam. Yəni Tahir müəllimə birinci növbədə təşəkkür edirik ki, bu yəni sizin kitablarınızda, gənclər kitablarınızda. Mən çox vaxtlar, əksər vaxtlar Axundovanın kitablarında, yəni oranın elə bir ki, pəhrizi kimi onların tədbirlərini çox istək eləmişəm. İndi son vaxtlar sizin tədbirlərdə də, əvvəllər də qatılmışam, indi də qatılıram. Bu istək elədiyim tədbirlərdə də ki, hər tərəfi maraqlı, tədbirat xarakterli. Yəni, mən keçən dəfə səhər edəmişəm Esmirə xanıma. Deməli, o siz çıxışınız elə bil ki, mən yəni oxuduğum dövrdə də, dinlədiyim müəllimlərin də elə çıxış eşməmişdim. Elə bir keçən dəfə bir cavab aşayım yübiley günü. Yəni, çox belə təmkinlə, bugünkü gündə də təmkinlə, Nazim müəllimin anım günlə kitabını təqdimatı günlə. Yəni, sizə təşəkkür edirik. Biz sevinirik və fəxr edirik ki, bizim bizim diyarda, bizim ölkədə, Azərbaycan diyarında belə alimlərimiz var, belə tanınmış şəxsiyyətlər var. Biz tarixməli, biz belə adamları qorumalıyıq. Belə adamları, yəni, hörmətlə yanaşmalıyıq. Yəni, yaddan çıxarmamalıyıq. Yəni, onların özləri barəsində yazmalıyıq ki, gələcək nəsillər də onlardan nümunə götürsünlər. Bir daha mərhum, yəni bizim alimimizi, canım Azərbaycanı tərk edən, Şəhriyar tərk edən alimimizi, yəni bugünkü gündə yəni yada saldığınıza görə, yəni onun o kitablarını hazırladığınıza görə, Əsmirə xanım, sizə bütün burada tədbir işlək edən bizim yazıçılara, publistlərə, gələn yoldaşlarımıza. Eyni zamanda bu yüksündə mənim çox qəşəng hörmət bəslədiyim Rəhim müəllimə işlək edən Rəhim müəllimə də təşəkkür edir ki, yəni bu keçən dəfə də tədbirdə qəşəng çıxış elədiniz. Yəni biz çoxdan tanıyıq, biz mətbuatdan, yəni mətbuat şurasından işləyən o vaxtdan tanıyıq. Yəni sizə də onlar ağırlayıq. Tom müəllim, sizə də çıxışınıza görə təşəkkür edirik. Sağ olun. Çox sağ olun hocamlar. Bizim de bunlarımıza dediğimiz de hoş sözlere göre. Ama bizim yıl yaşı olsun. Çok söz dedim. Çok. Bizimle ben hamımızı özümüze alan hesap ettiğimiz. Hamımızın geldiğinden bir ana sevgisi, ana mehmetle kalmış. Ve bugün de özümüze ana hesap ettiğimiz ve iki oğul şehit vermiş bir müsebbi mutlaka yaptığı söz biz eğlenşik de ancaq mən bu günlər mən sənə təsəlli verə bilmirəm.
səhvlik edə bilmirəm. Ananın balalarına, Sümayənin bacılarından təsəllik edə bilmirəm. Sözümü də təsəllik edə bilmirəm, heçməsə. O qədər mən söz alıyorum, o qədər şey deyəcəyim ki, mən nə gecəyim, bir istəyirəm, nazım. Mən alacaq, sən əsmiyyə başladım. Allah sənin çoxu razı olsun. Bax, mən bir kədərim aldım. Çox şey görmüşəm. Çox kitablar da okumuşum. Mən çox kitablarda sərgiyə çox almışam. Ancaq bir yardımcı, bir sal. Siz inanmaz dostum. Mən alamam, mən olmuşam. Mən olmuşam. Mən burada sadəcə özümü bir anə saxlayıram ki, mən o keşkilin yardımcı sarıları yaşamışam. Öncü boşu bağlamak istəyirəm, inanın. Özümü yüzümdən saxlamışam, gel elə mən anayım. Bütün evlatlarım anasıyam, hamızın anasıyam. Hamızın anasıyam, üzül istəyirəm. Nazım rəhmətli, bizim birinci dəfə gələndə, İstəyirəm, mənim kızım, bax, getdi, çıxdı, tarzına gəldi, yanına bax, beləcə, küləyə sürükədi, divara qaldı. Deyilmi, uşaq özü bildirin, ay, mamadır, bu insan dinlə zamanda belə bildiğimi peyvəndər gəlir bizə. Baxın, təsəbbür edin, həyatı hiç başa düşməyən bir zamanında o kızım, bir insanı görəndə birinci dəfə üzünə baxan kimi o insanın nə deyimi, nələr bildiyi dəsi çox ki, yenə də bilirəm ki, yenə də baxdı, şeyləm, inanın, içim istəyir. Baxdı, iki kəlimə söz yazmışıb, sağ, məni yandırdı, yaxdı, nənəni yaxdı, öz həyatı yandırdı, aldı. Emir abi, Şah İsmail Xəfayın adını qoydu, bircə balası yardımcı qaldı. Bütün nəkamlara itaafdir. Bax, ona görə bizim, mən sənin qarşısında həqiqətən başa edirəm. Həqiqətən başa edirəm. Allah razı olsun. Allah razı olsun. Allah tövbədən də çox həmişə deyirəm, yenə də deyirəm, amma içir, inanmır ki, deyirəm. Allah səndən çox razı olsun, Allah sənə olacaq, sağ ol, versin, böyük yaxtarın, xeyri vəhri görəsən. Sən vəfalı insan olursan, sən vəfalı olursan, sən vəfalı qardaşsan, sən vəfalı dostsan. Biz yəni ki, hamı sənin başına yarışmışıq, Allah səndən razı olsun. Bu kişinin anam günlərini, yüklərini, yenə də sən eləmişsən, yenə də sən inşallah, bax, onun işinə yarışmışıq, sən inşallah yarışmışıq. Allah razı olsun. Çox sağ olun, var olun. Allah Tanrı özü bütün şöyə səbəb versin. Bu İsmail'in bazılarını səbəb versin. Bak, sənə şəhsən kızım, ben necə edeyim, sənə büyüklər bilirəm, mən səni bilirəm. Biz bir dərtdəyik. Allah hamıza səbəb versin. Allah sizdən razı olsun. Allah rəhmət eləsin, nazım məlim. Bu kitabın üzərində rəzir olanlara bağlıcaq, sağ olun. Allah razı olsun. Sağ olun, var olun. Kızlar, Allah sizi səbir versin. Axır bir gün mən Gülçəyirə ilə görüşəcəm, onsuz da görüşəcəm. Bu uşaq olsun ki, evladına qoruşun. Mən hər dəfə qoyduyum, oturacam. Ana, ata hüzününə gedəndə üzdən uzağa gedəm. Evlad ölmüş ana, atan hüzününə gedəndə. Mən o yerdə qalandan uzağa gedəm ki, kəşirəm. Çox sağ olun, Gülsənə, təşəkkür edirəm. Bax, mələk ki, mələk çətindir, ağırdır, amma şükür.
aşırdır. Yandan dolandır, yandan boşalandır. Dedi ki, əsuslar olsun ki, bəzən insan həqiqətən yarımçılı yaşayır. Bax, o daha təsirli, daha pis olur. Buna belə deyək, gözmək olur. Amma buna baxmayaraq, belə deyək, belə bir dəyərli alimimiz, aynı günlə toplaşmışıq. Çox sağ olsun ki, Esmilakhan kitab dərsiyə gəldi. Düşünürəm ki, bu da böyük deyək, bu da böyük deyək. Biz azərəsində sözləri müdələyək. Nazım Əlim'le görüşüm, Əsrin Qasa elə akademiyadan başlamışdır. Demin yaşayasını işləyəndə bizim yaşayasını bilirsiniz çıxdı. Tərqatçılar, mədələləri, yaşaqları belgələrdilər. Elə olmaqdan Nazım'da sanmışım, ondan sonradan Nazım'la bir başlar dost kimi milli münasibətlər üçün də sizə artıq yapılmazdır. Və həmişə o, sizin de deyiniz başlarından gələr, başlarından gələr, avtobustan üçün milli münasibətlərə qalxan o, davusun farka doğuyor. O yolda həmişə bərabər qalxırdıq və o yolda bizə ikimiz arasında çox səmimi bir münasibət, dostluq münasibətlərimiz yaranmışdı. Həm də xarakterimizin uyğunluğu nöqtəyi nəzərinə. O söhbətlərdə həmişə Məhəmməd Peyğəmbərin Türk əsrdə olduğundan söhbətə atırdı. Burada Türk əxlaqından danışırdı. Yəni, o bir dinşünas alim kimi də özünü burada göstərirdi. Uzun müddət nazirin mən xarakter xüsusiyyətlərini milli münasibətlər üstündə dəhkələdim, aydınlaşdırdım. Gördüncü nazirin həqiqətən də Tofiq müəllimin dediyi kimi sözündə mərd olan bir kişilərdən biri oldu. Yəni, dünyada belə mərd kişilər az-az olur. Sözündə canlanıcı nazirin sözünə, əhdinə vəfalı bir insan ki, mənim qədərin həmçə dərin izlər bıraqıbdır. Deyim ki, Nazım Rəfəl şəkildə eyni məktəbdə oxuyub sarmışıq, 10 nömrəli məktəbdə o 61-ci ildə Şəkildə Şəkilin axırıncı xanı Məhəmməd xanı görən şəxs oldu. Xatırlayırdı, danışırdı ki, əlində uzun plaj, 10 nömrəli məktəbin qabağında bir səki vardı, orada uzun boy əlində əsayla var gəl edirdi. Yəni, bir ziyalı kimi bir şəkil xanımın, sonuncu xanımın görəb bir şəxs kimi məndən öz fikirlərini bölüşürdü. Sonra da elə oldu ki, biz artıq milli münasibətlər davandan sonra mən faktor üstündə getdim, çıxdım Nazım Əlim şəxsinin üstündə və əlamız bir qədər pozulur, yəni görkə bilmədik. Sonra da elə oldu ki, Topik müəllimin müəyyən sonradan xəbər tutdum ki, Topik müəllim bu işdə yaman yaxşı fəaliyyətlər göstərdi və bizi Nazım'a biraz da yaxınlaşdırmaq üçün əlindən gələni edibdi. Allah Taala həmişə Məhəmməd Peyğəmbərdən sonra, Peyğəmbərdən sonra şairləri dünyaya gətirdi. Bax, bu kitabda Nazım'ın xatirəsində həsr olunmuş bir kitabdır ki, bu gün bizə Ərmağan olundu. Mən sizə təşəkkür edirəm ki, Nazım'ı bizə bir daha tanıtdırdınız. Təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm. Mən gənc yaşlarından artıq bu il 31 il olur ki, mən kitabımızı açmışdım. 31 ildə poeziyaları, şairləri, yazıçılar, tədbirlər yazmışam. Bu gün mənim diqqətim çəkən məramlardan biri odur ki, mən fikir verirəm ki, siz Nazım Rizvanın yaradıcılığından keçdiyi o həyat yolundan çox siz onun belə deyə insani keyfiyyətlərindən danışırsınız. Düşünürəm ki, rəhmətli gözəl insan görməyə də hörmət qazanıb ki, biz şair var, yazıçı var, tarixçi var, alim var. Yalnız onun hansı əsərləri yazır, hansı şeirləri yazır, hansı poemaları yazır. Yəni sırf onun həyat və yaradıcılığı sənətə aiddir. Amma mən hiss edirəm bu gün onun siz onu bir qələm yoldaşı kimi yox, bir əziz dost kimi xatırlayırsınız. Bu məni belə deyək də valeh edir ki, Allah rəhmət eləsin ki, görür nə qədər qaradıcılığına əlavə bir dost münasibəti qəlbə yol açan bir iz qoyub gedib ki, bu gün hamınız onu belə bir ay arası ilə xatırlayırsınız. Mən fikir verdinizsə, İsmail xanım da ilk əvvəl çıxışında kövrəldiyi, sıxıldı. Deməli, görür nə qədər o qəlbə onun insanın keyfiyyətləri təsir edir ki, bu gün Esmira xanım bəyləcə də onu bax, əziz buradakı yerləşmək
dostları çox böyük belə xoş təəssüratlarla biz də ki, Rüsman Hanım, siz belə deyək, bir müəllif kimi sıxıldığınıza baxmayın. Yəni, hərdən belə deyək, nə sözünüz olarsa, fikirləş bilin ki, daha sizi bəli, bu kitab haqqında fikirlərinizlə razılaşdır, yox. Yəni, bugün bu auditoriyanın belə deyək, toplaşması sırf sizin bankın fəaliyyətinizə bağlıdır. Ona görə də müəyyən istəsəm, biz sizə yenə söz verə bilərik. İndi, izazənizlə mən söz verim, səhvələrim sizə də Rəhmi Hüseyinzadə, İran Münasibətlər Cəmiyyətinin vazirlər üzr istəyirəm, vazirlər cəmiyyətinin sədri. Söz olan insanlar gəlir.
zamanda ki, Əzora buradadır, bu qatlarda yəni, onun şiirlərini onun şiirlərini müsbəli deyək ki, digər xanımı da tanıyırsınız, digər xanımı da təbəri balasıdır, yerinlik doktorudur, profesorunuz, bizim tərəfdə bir zaman başı etmək bağlıdır. Yani bugünlerden dolayı
Çox sağ olun, teşəkkür edirəm. Sizə hər gün bir yeni şair Tahir müəllimə söz verim. Sayın seslerim bir hayal tedbiriniz var cümleli ki mütlak tarihal ben tedbiri parmağım. Yaşı, hiç kese tamıram. Geldi çıktı dedim aşı, tez bir fresh veriyorsa da kime çıktı gene? Kim sertti turunuz dedim sana, ağzını sertliysen inciyip, tarih ben narakonu, valla narakonu. Dedi bu lafa değil, ben bir cemşim zümkün değil, hem de benim. Gelin, onu öfteyi mezarlar, bayağı da özür istiyorum. Ben mezar bozaktan diye yani. Biz ifade edemez, bunu mezar alasın. Buyurun. Aziz dostlar, bütün mənim üçün bugün həm xoş gündür, həm də acılıqdır, ağırlıqdır. Ona görə də xoş gündür ki, Nazım Rizvan bugün unutulur. Oradan da bax, belə gözəl insanlar yaşıb, onu yad edir. Çox ağırlıq gündür ki, Nazım Rizvan bizim yanımızdayız. Da, o ağırlıqdır. Ben Nazım Rizvan'ı 40 yıl, 45 yılından evvel tanıdım. Bizim İran'ın orasında cemiyetinde Nazım Rizvan'la ben hemşe kişilerini teşkil ettiği, neşr ettiği Azerbaycan Rizvan'ı var ki çok siyasi bir gazetliğinde de çap olduğu bu hafta kimi geçirdi. Hemşe benle Nazım orada siyasi gazet olmağına bakmayarak bizim işimiz orada həmişə çıxış edirik. Çünki Nazımda güclü bir mübarizlik var, şiirlərində mübarizlik var. Nazım həm də rəhmətli söyləyib dahi bir gənc qələmlərdən də təşkil eləmişdir. Dərnəyə də özü gəlmirdi, mənə həval eləmişdir, dərnəyə mən apardım. Hər həftə bazar günü bizim ədəbi birliyimiz olurdu, bir 30 nəfərə qədər gənclərdən bir işler çekildi, şiir yazanlar, hikaye yazanlar. Nazım da həmişə hərəfdə gəlirdi. Orada şiirlər biz okurduk, birbirimizi təngil edirdik, yol göstərirdik. Nazımın mübariz şiirləri həmişə Azərbaycan Rüznaməsində çap olurdu. Özü də bizim bir dəstə cavanlarımız var idi ki, belə idi ki, o vaxt sohbet edildi. Şiir okuyandan sonra yığışırdık oğlanlar, cavanlar, gelir bilirdik sen, yemiş mene kadar. Nazım hiç vakit bize koşulmaz. Oğlum ki ancak el miydi, okuma mıydı? Bir tarihim akıyorum, ben üniversitede okuyorum. Derslerim hazırlam arayam. Ben ömrümde hiç defa meyhana yazmamışam, 14 yaşından şiir yazıyorum. Ama Nazım'ın mekanaları maktabından çok meşhur idi. Onu ama mekanalarla okuyordular. Bir defa bir dostum vardı, karşı ederdi ki, hani hiç olmasa bir tane mekana yazdı. Ben doğru okurdu onu değil. Neyse fikirleşti, bir mekana yazdım. Ben sizden üzül istedim. Onu Nazım'ın adı olduğuna göre bir kendim diyeceğim size. Onun adı olduğu için bak bir kitapta da çap elettim, çöktü Nazım'ın adı var burada. Orada görürsünüz ki Nazım neyiz olanmış. Deyerek istedim ki kutadan bu yerde yazımı da balıklı pivana getirin sazımı da. İçkiye kurşuydu siz gerek Nazım'ı da. Bu kuran dostlar ki var, gelen çam olmaz kardeşim. Şimdi o oradan beni siz bilirsiniz ki Nazım hiç vakit bize koşulmaz. Nazım iki ağzı evliydi, yaratıcılar evli, kardeşe tersine diyorum, tersine taraf gelirdi. Ama cavanlar yaşadılar, gelirdi bu, o vakit bile ki Vahid Aziz, Müşret Kesemendi, Seyran Sahaba, şimdi hamısı tanımış şairlerdiler. Yani onlar bir tarafa yaşadı, şey,
çay içərdik, söhbətdik, fəaliyyədən danışardık. Nazım İlizan çox yerdə, çoxca baxılar mənim özcət edir bu üç demişlər, məni xilas edir. Böyük Mirzə İbrahimovun 60-ci gibləyi keçirirdi, bizim cəmiyyətdə böyük bir torbu vardı orada. Mirzə İbrahimov da iştirak edirdi. Orada cavanlardan bir mənə söz demişdilər, o gəncələrindən dəyərli sədri oturmaya gələr. Mirzə İbrahimova həsr etdiyi bir şiir oxudum, Mirzə mənim sonra demişdi ki, o cavan oğlanı göndərdi mənim yanıma, mənim aspirantım olsun. Rəhmətli mən adımın adımadı, o qəzətin redaktoru Azərbaycan adımadı. O demişdi ki, bəs Mirzə mənim, təbiyyət partiyyətini üstüdür qutardı. Amma Nazım İlizan bu versiyyətin tahkini qutardı. Bu partiyyətini üstüdür, o şeyi oxumağına baxmayaraq, şeyi, amma bu Nazım sizin üçün yaxşıdır. Mənim əvəzindən Nazimi göndərmişdilər, Mirzə İbrahimovun aspirantı olubdur Nazim mənim. Eləkmi? Sonra şöbəsində işləyirdi. Nazimlə tez-tez görüşürdük biz. Ondan sonra bir dəfə də bizim Əmrəli qədim vardı, bana indi ki, Rəhim Məlim yerində, Allah rəhmət eləsin, rəhmətə gelir. O mənə çağırdı, yanına deyilir, qarəyə, cəmaq, buradakı cavanlar, yaşlılar, səni məsbəhdir ki, cavanlar təşkilatlar, sədir səni var. Səni istəyirlər, çevirlər, deyilir ki, maaşına qədər, 200 maaş. Deyilir ki, mənim işlədiyim yerdə həm ev növbəsini deyəm alacağım, həm də ki, mənim maaşım çoxdur, SSR-də şəhərlərdə pusu gedib gəzirəm mən. Mənim bilet verirlər pusunuz, gedib gəzirəm. Onda gəl, siz Nazimi ora təklif edin. Nazim həm universitet qutarıqdır, tarixi. Çox mübariz oğlandır. Orada da Nazim məni xilas elədi. Çox mübariz oğlandır. Orada da Nazim gəldi, canlı təşkilatın olsun müddət işlədir və böyük hörmət qazandı. Şeirləri ilə, poemaları ilə, öz görmüşü ilə, əxlaqı ilə. Nazim indi orada mən baxdım, biraz zəif gördüm onu, amma Nazim elə oğlan döyürsün, maşallah. Layd var ki, bu oğlan idi, elmi kürək bir oğlan idi, qəşək. İdmanı çox sevirdi, idman danışan ələ danışırdı. Düzdür, nadirdin qabiyyəsi var, nadirdin qabiyyəsi var. Çox qəşək danışırdı, qəşək, mübariz danışırdı. O bizi, bizi birbirimizə bağlayan onun mübarizliyi idi. Həməşək şeylərimizi təhlil edirdik, birbirimizə danışırdı. Həməşə mənə danışırdı, Esmirə xanım çox gözəl qeyd elədi ki, Şah İsmail Xətai çox sevirdi. Deyirdi, tabi, bir payama yazıram Şah İsmail Xətai'dən. Amma sonra görürəm, nəsə bu son vaxtlar ürəkdən sən nəsə damınmışdır, nə etsə. Dedim, Nazim, nə ilə məşğul olursam, deyirsən, deyir, çox yazılarım var, onları makinadan keçirdirəm, qovruqlara yedirəm, dünyanın işini bilmək olmaz. Birdən mənə bir şey olar, onlar anada mələdə qalar. Var, buna məhdər qalar, dedim ki, hələ nə danışırsan sən, hələ sənin gələcəyin qabaqda bu yazacaqsan, yaranacaqsan. Deyim, yox, hamısı oturub yazıram, yedirəm, qovruqlara ki, bu itib qalmaz. Bəlkə, həmən o şeyin nəticəsidir ki, Esmirə xanım, çox sağ olmuşum. Siz bundan başqa da çox səhmətlər səhmişsiniz, mən oxumuşam sizin kitablarla. Amma bu çox tədbirlər aid, sağ olun. Böyük suab qazanmışsınız ki, Nazım İlizanın belə gözəl bir kitabını tərtib eləmişsiniz, onun zəhmətlər səhmişsiniz. Nazım heç vaxt unutulan şair deyil. Nazım dostluqda da, mübarizlikdə də həməşə bizlə bir yerdədir. Allah rəhmət eləsin. Allah duymasın. Teşekkür ederiz. Çok sağ olun. Biz çok sevdik ki, sen ya o kadınlardan bir de namut beyat dediğimiz arkasında bir iki dakika baktım ona, sonra tabiplerinden çıkış geldi. Ben biz zaten her şeyde zorunda ilerledi. Yok, anım cümlünden tekrar evlendim, kaç eşitli buldum. Alnımdakı vatan. Sənə nə lazımdır, alnından soruş.
qırışlar altının güzellikləri. Əgər istəyirsən, gəz qarış-qarış alnıma almışam böyük vətəni. Burada Səttar xanın tüfəngi də var, qəfildən vurulan şəhid də durur. Burada xiyabani ürəyi də var, burada hər qaya da, keçid də durur. Burada kəndir kimi düyürlü zaman, burada nəsil-nəsil itənlər də var, burada ölümü ilə hələ yaşayan, burada qalıf kimi bitənlər də var. Qalıf toy gününün edamlarından çoxu kitab olub, roman olubdur. Elə o zamanın adamlarından bəlkə alnındakı vətən qalıbdır. Bir gün də alnında arazlaşacaq, əlimdə tutduğum bu güllər kimi qardaş-qardaş ilə qucaqlaşacaq, toy günü sevilən uşaqlar kimi. Çoğlar 100 ildən qalmış kimi, adını tutaram qəhrəmanların, qaradaşlar kimi itək günüm, yaza çağıraram mən insanları. Oyanan bəxtimsən, şəmimsən nəsib, tufanlardan çıxıb istədim səni, gecələr yatmayıb, ömrümdən kəsib, alnıma yazmışam, vətənim sən. Allah rəhmət eləsin. Nazım müəllim haqqında çox danışmalıdır. Mən sadəcə az bir soru. Sizin kifayət qədər danışdığınız hər öz xatirələrindən danışmalıdır. Mən həmişə Bakıya gələndə Qırımdan Tofiq müəllim mənə salı ziyanı aparırdı onun görüşlərə. Sil Akademiyada mən çox görürdüm onu iş yerində. Azərbaycanda bilirsin nədir? Vətən-vətən deyənlərin sayı çoxdur. Kimi dindirirsən, ağzını açır, vətən səndən ötürün. Canım sənə qurban, gözüm sənə qurban, səndən ötürün, ölərəm, əmə şəfə ziyalardan görürsün. Yəni, Nazım müəllim çox danışmazdı. O, Səməd Rum vaxtında deyirdi, deyirdi, hanı qələm, hanı kağız, tez ol gətir, ay dildarım. Bu arı gəlsin ağız-ağız bundan sonra yazdıqları. Qələmə sarılıb yazırdı. Az danışırdı, əmə yazırdı. Bilirdi ki, o yazdıqlarını, bax, bu günləri biz oxuyacaq. Mən gedirdim onun yanına akademiyaya. Bir dənə getdim, gördüm ki, akademiyada heç kim yoxdur. Hava çox soyuqdur, hamı sıfırdır. Nazım müəllim biz işib belə oturub o kabinetdə, cəmi şöbəsində. Deyirəm, Nazım müəllim, belə durmuşduq. Soyuq vurmuşdu, kabinet də soyuqdu, oturmuşdu orada. Deyirəm ki, niyə evə getmirsiniz, hamı gedib, buradan niyə oturmuşsunuz? Deyir, yox deyir, mən geçsəm kabinet darıxar. Otururdu kabinetdə. Bu Azərbaycanda iki nəfər vardı. Mən Azərbaycan hamısını gəzmişəm, bütün rayonların hamısını gəzmişəm, hamısı bax, bu kitabda toplanıbdır Azərbaycanın 48-53 rayonunu. Ziyalarla görüşmüşəm, mədəniyyətçilərlə hamısından görüşmüşəm, nəticədə bu kitab mənə də gəlir. Azərbaycanda iki nəfəri gördüm. Nazim Rizvan kabinetinə bağlı adamıdır. Bir də Cəfər Qiyası vardı, indi o elmlər doktoru, memarlıq üzrə. Mənim qardaşımın o elmi rəhbəridir, Əcəmi abdələrinə yazır, o da kömək edir buna, alim dərəcəsi. Gedib görürdüm, onun o səhər-şəhərdə bir kabineti var.
Oturub orada bir gün əri getdim, gördüm ki, 8 dərəcə şaxta vardı, hava küləkdir. Gezə-gezə getdim, gördüm oturub və belə bürünüb palkosuna, o da oturubdu orada. Dedim ki, Səfər müəllim, burada nə oturursunuz? Gedin evə də, bu soyuqda burada nə edirsiniz? Yox, mən bu kabineti qızdırırım. Kabinet onu qızdırmaqdan o kabineti qızdırırdı. Bax, belə adamlar, belə adamlarla rastlaşırdım. Sonra elə oldu ki, Nazım müəllim o diaspor tarixini yazıbdı. Topuq müəllim dedi, o necə yazdı, Tələb müəllim kömək elədi. Sonra o kitabı deməli Kiyevdə, Kiyev kongresində biz onu orada müzakirə elədik o vaxtı. Kimsə nəyəsə başa düşdü, kimsə oxudu. Çox adam oxumadı, çünki onlar başqa fikirli adamlardır. Eyni zamanda o kitab gərək Diyasor Komitəsinin stolusu kitabı olaydı və yaxud dediniz onu. O kitabı onların heç biri oxumadılar. Çünki bilirsiniz nə tərif, bayaqları vətən, o Nazım müəllim orada vətən. Vətən, o Maksim Qorkinin bir hekayəsi var, hep dan qövrəyini yandırdı, məşəl elədi, bir şey baba, millət alır. Bax, vətən. Sonra Janna da özünü yandırdılar, o da vətən. Bax, belə insanlar olur. Nazım müəllim də böyük qələm sahibdir, onlardan biriydi. Nazım müəllimin evində çox olmuşuq. Gelirdik, məşğulada gətirirdik, çörək verirdik, çörək yerdik, otur söhbət edirdik, danışırdı. Ədəbiyyatdan danışırdı, tarixdən danışırdı. Azərbaycan gələcəyindən danışırdı, keçmişindən danışırdı, keçmişi yad edirdi, keçmişi olmayanın gələcəyə olmaz. Belə söhbətlər edirdi, biz oturub, qulaq asırdıq, nəyəsə ondan götürürdük. Sonra mən bir verdiş apardım. Onların evində Əli adında qalacaq uşaq vardı, bilmirəm Əli buradadır yoxsa yox. Əlinin şeir demə qabiliyyəti. Necə gözəl şeirlər deyirdi o. Mən deyirdim ki, o gələcəyin diktor olacaqdı. Nazım müəllim qulaq asırdı, mən də qulaq asırdım, onun şeirlərini yazırdım mən diktafona. Apardım Kırımda verdim efirə. Belə musiqinin zadının əməlli başı verdi efirə, belə bir verdiş getdi orada. Çox gözəl şeirlər deyirdi. Sonra nələri demək istəyirdim. Ha, gəldim. Azərbaycanda bir müddət mən cənub mövzusu ilə məşğul oldum, cənubu Azərbaycan.